Bax, indi bir dənə baxsan. Sizlərincə bunun içindəki, bax bu şey 2 üstü 2x elə deyil. Biliyoruz, 2 vur 2 üstü x yaza bilərərmi? Görünməyən 1 var imiş. Əslində burada 1'in kvadratı durmalıdır, elə deyil 1. Ona çıx 8 yazsam. İçindəki şeyə bir t kimi baxsan. Sanki burada onun nəyə yüksəldir? Aha, t'nin kvadratı çıx 8. Fonksiyon belə olub. Yəni içindəkini x desən, x kvadratı çıx 8 imiş. Bu bizim f(x)'ımızdır. Aydın oldu bura belə. Bunun da tərsini tapanda nə edirdik? Bundan x yazırdıq. 8'i atırdıq o yana. X kvadratı x plus 8. Sonra da x'i tapanda kök altında x plus 8. Aydın oldu. Cevabımız da bu. Cevab A variantı. Bu şekilde tapılır. Sonra növbəti sual. Buradaki 7. Bak bu tapılan şey var ya. X ile y'nin yerini dəyişəndə onun tərsi eləmirmi? Hazır verilir. Bunun qiyməti verilir. Bunun qiyməti neymiş? 4'müş. Yaxşı. Aparıb qoyursan 3 vur 4 çıx 5. 1 çıx 2. Aha, o onun tərsi. Hazır verilir. Yox, çevirmirsən. O da çevirir qoyur. Görürsən. Misalda x tapırsan, sonra çevirmiş olursan. O da 12 çıx 5. Aşağıda da 1 çıx 8. Cavab da yuxarıda 7, aşağıda -7. Cavab verəcək -1. Cavab verəcək. Baxın 8'də. 8'də də eyni